Və qeyd etdiyim kimi, bahar xonçasının ortasında yumurtalar olur. Eyni ilə biz həmin yumurtanın da Göbəli Təpədə də olduğunu görürük. Mən bu haqda yetərincə danışmışam, geniş danışmışam. Və indi diqqət edəcəyimiz başqa məqamlar var. Və bunları təkrar danışmağımın bir məqsədi var. Necə deyərlər, sözümün canı var. Demək ki, Göbəli Təpədən günümüzə əslində insanlar baharın gəlişini təyin edib, bunu simvollaşdırıb. Lakin necəsə olub, hansısa bir formada bu fərqli cəmiyyətlərdə tanrılara və tanrıçalara çevrilib. Artıq qeyd etdiyimiz kimi, Şumerlərdə bu günəş Danüzünə, Tamuziyə çevrilib, yer isə İnnanniyə çevrilib. Bildiyimiz kimi, Tamuzi tanrıdır, İnnanna tanrıçadır. Bu, Şumerlərin inancıdır.